onların qarşısında baş əyirəm. Hamı insanlar, Əsmərin Ali kanalına xoş gəldiniz. Mən Əsmər Allahverdiyeva. Mən Əli Bəliyinəm. Bugünləri biz Almaniyanın Berlin şəhərinin Azərbaycan konsulluğunun önündəyik. Bugünləri biz şəhidlərimizə, ölənlərimizə ehsan verəcəyik. İlk öncəliklə biz Azərbaycan konsulluğunun önündə toplaşdıq və burada şəhidlərimizin şəklini və əlbəttə ki, güllərimizi meçidimizə gedəcəyik. Orada da bir çox azərbaycanlılarımız var. Onlarla birlikdə oturub halvalarımızı yiyəcəyik, şəhidlərimizin anısı. Analar bilsinlər ki, Azərbaycanda evladlar orada tək deyil, ölməyiblər. Bizlə birlikdə yaşayırlar və yaşadıcısıyıq onları. İnşallah səfərbərliyi olsa da ilk başda könüllülər olaraq biz olacaq orada. Bu günlər səfirliyin qabağında yığışmışıq və şəhidlərimizi anırıq. Bilsinlər ki, analar balaları ölməyib, biz onları yaşadacaq. İndi yanımızda Rasim Yusubovdur. Ürək sözlərini demək istəyir Azərbaycandakı analara, şəhid vermiş analara. Buyur, Rasim, sən. Allah rəhmət eləsin bu şəhidlərimizə. Şəhid vermiş analarınıza, bacılarınıza bol səbr edirsiniz. Biz sizlərin yanındayıq, biz sizləri unutmadıq. Biz hər zaman vətənləyik, hər zaman vətənin yanındayıq. Əllərinizdən öpürəm gözəl analar, bacılarım. Bu hamımızın dərdidir, amma sizin bir övladınız deyil. Biz hamımız sizlərin övladıyıq. Biz hamımız hər zaman sizin yanınızdayıq. Yaxşı gününüzdə, pis günlərimiz. Allah pis günlər nəsib eləməsin bizlərə. Amma hər zaman yumruğumuz birdir. Allah bütün ölənlərə rəhmət eləsin. Başımız bir daha sağ olsun. İndi də şəhidlərimizin anısına. Allah şəhidlərimizi ruhunu şad, məkanlarını cənnətləsin. Və qarşımızda Nərgiz Abbasova. Buyurun Nərgiz xanım, ürəyinizdə nə keçirsə qan qalsın. Mən birinci növbədə Azərbaycan xalqıma baş sağlığı verirəm. Şəhidlərimizin valideynlərinin qarşısında baş əyirəm, dərin hüzünlə baş əyirəm. Mən onların kədərini kədərim bilirəm. Onların göz yaşını göz yaşım bilirəm. Mən onlara necə deyim, ürək sözlərini təmiz çatdıra bilmirəm. Mən ağlayıram onların qarşısında. Allah şəhidlərimizə rəhmət eləsin, gəni-gəni rəhmət eləsin. Vətənimiz sağ olsun, vətən sağ olsun. Vətən oğullarım sağ olsun. Mən onların qarşısında baş əyirəm. Vətəni qorudun sənin. O tay bu taylı ünündür, Dərbəndindir, Təbrizindir. Vətəni qorudum sənindir. Mən əsəməyəm! Qorumadım. Qarayəm, bayəm! Şəkiyəm, ədəbələm, Şirvan Qarabağay, Qadayəm! Azərbaycan. Qarşımızda Ərsəfər Cəbiyev. Buyur, ürək sözlərini Azərbaycan xalqına de. Mənim ilk öncə bu şəhidlərin anasına baş sağlığı verirəm ilk növbədə. Çünki bu hadisə demək olar ki, ən çox üzən anaların hadisidir, belə demək olar. Ona görə də ilk öncə Allah analarımıza səbir versin, Allah analarımıza həqiqətən də dözüm versin. Günahsız insanların ölməsini heç bir kəs istəmir, o cümlədən də mən də istəmirəm. Və təbii ki, haqqımız olan ərazilərimiz üçün təbii ki, şəhid verməyimiz də bir haqdır. Bu haqda lazım gələrsə, hamımız iştirak eləməyə canla, başla razıyıq. Qarşımızda Fəxrəddin Hacıbəyli, onun da ürək sözləri var Azərbaycanlı kəndində. Buyur Fəxrəddin. Görmək ki, Azərbaycanlılar harada olmasından asılı olmayaraq, hər bir Azərbaycanlılar ürəyi nəbzi Azərbaycanla döyünür və biz harada olmamızdan asılı olmayaraq
Azərbaycanda baş verən prosesləri, xüsusən də Dağlıq Qarabağda son olayları diqqətlə izləyirik və eyni acını biz də burada yaşayırıq. Qarabağ sevgisi, hətta Qarabağı görməyən insanlarda da o Qarabağ sevgisi bizə genetik olaraq ana südü ilə götürülür. Halvamızı götürməyə gedirik. Bu ehsanımızda bizlərə köməkləri olan hamıya minlərcə təşəkkürümüzü bildiririk. Halvalar və şirinlər üçün sizlərə minlərcə təşəkkür edirik və əlbəttə ki, başda olaraq İmam Rıza Camisinə böyük təşəkkürlərimizi bildiririk. والفجر والليل